Bismillahirrahmanirrahim. İftitah duasında çatdıq bu hissiyə ki, Həzrət Allahın qutarmayan xəzinələrinə və cud və kərəminə işarə eləy, izzətinə. Sonra bir Allahümə inni əsəlükə qəlilən min kəthirin mə hacətin bi eləyhi əzim. Deyə mənim Allahım, mən səndən bir az İstəyəm o çoxdan, o qutarmayan sənin cudundan, bəxşişindən, əta və ehsanından bir balaca səndən məsələt istəyəm. Mə hacətim bi eləyhi əzimə. Düzdür, zah, sənə bir şeydir o mənim hacətim. Nə qədər də böyük olsa, heçdir sənin qarşında. Qəlildir, çox azdır. Vəli, mənim ona hacətim çoxdur. Çün mən zəifəm. O sənə azdır. Mənə çoxdur. İnni əsəlükə qəlilən min kəthirin mə hacətin bi eləyhi əzimə. Məli, mənim hacətim, ehtiyacım ona çox-çox böyükdür. O sənin qarşında azdır. Sənin xəzainin və sənin ehsanın və qutarmayan nemətlərin qarşısında az bir şeydir mən nə qədə səndən istəsəm. Vəli, mənim ona çox böyük ehtiyacım var. Və qınakən hu qədim. Və mən istədiyim şey mənə versin, sən qəniysən, həmişə qəni olubsan. Yəni, bir ehtiyacın olmayıb sənin. Yəni, səndə o güc həmişə olubdur, indi də var. Sən gücsüz deyilsən mənim hacətimi verməyə. Və huvə indi kəsir. O mənim yanımda çoxdur. Mən onu çox biləyəm, böyük biləyəm. Çün özüm kiçicəm. Çün özüm xırdıyam. O da mənə çox böyük gəli. Vəli, sənin əlində heç bir şey deyir. Və huvə əliyikə səhlun yəsir. Nə qədə böyük səndən istəsəm şey, səhlidir sənə, hasaddir, yəsir, rahatdır sənə. Sənin əlində heç bir şey deyir o. Allahümme innə əffəkə ən zənbi və təcavuzəkə ən xətiyyəti və səffəkə ən zulmi və sətrəkə alə qəbih əməli və hilməkə ən kəthirə cürmi إن ما كان من خطئي وعمدي أتمعني في أن أسألك ما لا أستعجبه تو عزيز فراز دي دي منم اللهم او قده جزل منن مناسبت قروبسن جناه الامشم باخشتيبسن خطا الامشم چتبسن ظلم الامشم جزرتبسن اقابل اميبسن مني قبيه پس اشترمشم استن ارتبسن qoymayıbsan, abrım gedən. Və hilməkən kəthirə cürmi, böyük cürmlər eləmişəm. Vəli, sən səbr eləyibsən. Məni mücazat eləməyibsən. Tez məni əxz eləməyibsən. İqab eləməyibsən. Dözübsən. İndə ma kanə min xətəyi və əmdi. Mümkündür xətadən bir cürm eləmişəm. Bilmədən, səhvədən və əmdi. Heç əmdən böyük bir cürm eləmişəm. Cinə sən dözübsən. Məni tez iqab eləməyibsən. Günahımdan keçibsən. Xətami göz örtübsən. Zülmlərimi özün keçibsən üstündən. Pis işlərimi üstün örtübsən. Abrım yaparmayıbsən. Cürmlər eləmişəm. Hətta əmdinən. Sən səbr eləyibsən. Məni əxz eləməyibsən. İqab eləməyibsən. Deyə bunlar hamısı səbəb olubdur ki, ət əməni fiyən əsələkə mağla əstəcub olmək. İndi səbəb olubdur ki, üçün belə gözəl Allah qarşımda olubdur, mənə təmə verib, məni tamahlandırıb ki, səndən bir şey istəyəm, ki, mən onu şahistəsi döyürəm. Məni günahkar bəndə gəlmişəm, səndən görünə şeylər istəyəm. Niyə özümə cürət vermişəm? Niyə bu tamah məndə olubdur? Gələm səndən mütməin istəyəm istəyimi. Çün görmüşəm sən bağışlayan Allahsan. Zülmümə qələm əf çəkən Allahsan. Qəbi pis işlərimi üstün örtənsən, abrumu aparmayansan. Rəhim, rəhman Allahsan. O da təmə düşmüşəm. Gəlmişəm səndən bir şey istəyəm. Əlləzi rəzəqtəni min rəhmətikə və ərəytəni min qudrətikə və ərrəftəni min icabəti. Niyə görmüşəm ki, rəhməti bütövmənə ruzi eləyibsən.
قدرتی من جسترب سن سن الیبلر سن هرش جوره سن و عرفتنی من اجابتیک گرمشم چی سن توخوخلار منم استهیم اجابت الیب سن استمشم ورب سن و ده فسر تو ادعو که آمینن ببله جناهنم ببله خطاینن جینه جلمشم سنو قرشونده دایانمشم امنیتنن راحت آسایشنن هیچ الیبیل سن عظمت ده الله و من günahkar kimin bəndə döyürəm. Gəlmişəm, dayanmışam səndən, istəyəm, səni dua eləyəm. Və əsəlükə müstənisən. Gəlmişəm səndən bir yoldaş kimin, bir qardaş kimin, ünsiyyətlə səndən nəcva eləyəm, səndən danışıyam. La xaifən, heç səndən qorxmayam danışanda. Və la vəcilən, heç ürəyim əsməy. Modillən əleyh. Nə fəqət ürəyim əsmi qorxmayam səndən, modellən əleyk. Gəlmişəm səni dua eləyəndə, sənə hələ naz eləyəm. Elə bil sənə minnət qoyam boynu, fima qəsəddu fiyə eləyik. İstəyəm gəlmişəm səndən bir şey istəmək üçün, orada hələ sənə naz eləyəm, özümü əzdiriyəm sənə. Fəin əbtə ənni ətəbtu bi cəhli əleyk. Bücür ki, əgər bir şey istədim, Sən onu biraz bir vaxt mənə verdin, öz nadançılığımla, anlamazlığımla başlayam səni itab eləməyə. Deyəm, niyə verməyəsən, niyə böbülə istədim, mənə bir şey demədin, niyə böbülə sənə yalvarıyam, mənə verməyəsən. Vələ əlləlləzi əbtə ənni, o və xeyrunli. Vələ başa düşməyəm, şayət o şey ki, sən bir vaxtı saxlayıbsan, mənim xeyrim ondadır. Lə elmikə bi aqibətil umur. Çün işlərin axırın sən biləysən, aqibətinə sən acahsan, mən bilməyəm. Mümkündür, mən tələsiyəm, bir şeyi tez istəyəm, vəli mənim səlahim onda döyür. Vəli sən bir vaxta saxlayısan, çün sən biləysən aqibəti əmrinə cürdi. Sən yaxşı biləysən, fələm ərəmovlən kərimən əsbər ələ əbdin ləimin mənk. Deyə mənim Allahım, görməmişəm bir gözəl sənin kimin kəramətli, Sənin kimin əzəmətli və bağışlayan şəxsiyyətli bir moğla ki, bebilə səbr eləyə, dözə, bir pəst, naçiz, heç bəndəsinə ki, dur ondan bücür danışa, onu itab eləyə, vəxti bir şey istəyə, ona bir miqdar bir vaxt əta eləyə. Səndən kərimin, səndən gözəlin, səndən yaxşısın, görməmişəm ki, bu ləyim pis bəndi ilə bütür közən dolana. Ya Rəb, innəkə təd'uni fə uvəliyənk. Sən məni çağırıysan, deysən, gə bu işi gör, namaz qıl, oruç tut, bu işi gör, bu işi gör, bunu elə, bunu eləmə, fə uvəliyənk. Vəli mən heç sənin sözü baxmayam, üzümü çöyrəyəm. Tətəhəbbəbu eləyə fə ətəbəqqədu eləyik. Mənə hey məhəbbət eləysən, Hey, mənə lütf eləysən, mənə yoxunlaşıysan rəhməti ilə, ehsanı ilə, neymətləri ilə. Fə ətəbəqqədu eləyik, vəli mən sənə boğzunan, kininən baxıyam, özümü səndən tələbkar biləyəm, səni özümə bidəhkar biləyəm, boşdu biləyəm. Sən mənə yoldaşlıq eləysən, mən səndən acıq eləyəm və tətəvəddədu eləyə fələ əqbəlum. Gələysən mənim nazımı çəkəysən, mən istəyirsən öz məhəbbətvə çağırasan, vəli mən səndən qəbul eləməyəm, deyəm yox. Ki ənnəliyyət tətəvvül aleyk, elə bil mən sənə bir şey vermişəm, mənim sənə ehsanım çatıbdır, elə bil mən sənə hər bir şey vermişəm, özür naz eləyəm sənə, özür sənin vuddu məhəbbəti rədd eləyəm. Fələm yəmnəkə dalikə minə rəhmətli vəl ihsanı ilə. Bəbilə mənim pis əməlimlə, bəbilə mənim pis dolanmağımla səndən, sənin lütfə, məhəbbət və kərəm və pis cavab verməklə, vəli bundan belə yenə də sənin rəhmətün kəsilməy məndən, kəsməysən rəhmətü məndən, vəl ihsan eləy, yenə mən ihsan eləysən, və təfəzzülə ələyə bicudik, o cudunən, Cinə mənə fəz və rəhmət yetirəysən və kərəm bəkə, kəramət yetirəysən
Nə qədə mən pis olsam, vəli sən cinə mənə yaxçılıq eləyəsən. Nə qədə pislik mən eləyəm, cinə də sən yaxçılığın ona cavab verəyəsən. Fərhəm əbdəkəl cahil. Ey mənim Allahım, mən anlamaz bir bəndiyəm. Başa düşməmişəm, bilməmişəm, əgər belə eləmişəm. Rəhm elə mənə. Rəhməti mənə çatdır və cod əley. Bəfəzl ehsanik. Ən çox ehsanından mənə ver. Əgər mən anlamazlıq eləmişəm, innəkə cavadun kərim. Sən cavadsən, bağışlayasan, bağışlayansan, kərimsən, kəramətlisən, şəxsiyyətlisən. Zatında var bu kəramət və bu ehsan. O de, məni məhrum eləmə. Düzdür, mən nadancılıq eləmişəm, cəhalət eləmişəm, vəli sən rəhmü kəsmə məndən. Fəzl ehsan, qutarmayan ehsanı mənə. Ver, çatdır, cud elə, bəxşiş elə, ennəkə cavadun kərim.